Şifte ölçersen sonra balonlar bu kadar alsak çökerken normal seni hamsını bir yerde ondan alır. Doldu doldu. Yuvanda bakarsan. Çoxunu tumurcu çıxıb et. Sən nə qədər tumur çıxardan onlar açırlar. Su vurma. Olan payların çey, pesoklarını tök, qoy qalsın balonda. Pesok onu qoymayacaq xarab olmağa. Gətər bunu, bunu da elə. Thank you.
Maşallah, güzel çıktı. Rengi de öz yerinde. Teşekkür.
öldü. Beş oldu. Hala beş oldu.
bil, bilmeyi yaxşı şey. Hello. Hello. Bir rəşi. Şimdi bir yaxşı. Oğlan bir rəfası bir toşunu verir. Olur bu da aldık. Artık yakçı şimdi. Maşallah, rengi de güzel çıktı. Hmm. Thank you.
Lezzet ve lezzet. Heh. Elbet sağlık. Əziyyətini çəkirik, baxırıq ağacımıza, gülümüzə, hər şeyimizə. Bəhərin də yeyirik, mürəbbəmizi pişiririk. Bunlardan zərərlidir.
Aşağı aşağı bir mataydı.
ki koymuşam etdən keşir. Belə yekən stulun üstündədir. Bayırdan. Belə yadımdan çıxır. Gələndə gətirir. Bunu durur. Gözəldir, gözəldir. Mürəbbədən də dadaq görəyinə göstərir. Gözəldir. Həqiqət ki, gözəl çıxır. Bir kilo var, bir iskan, iki iskan. İki iskan. İstakı iskan. İki iskan. Gel, gel, gel.
şəkilini gördülər, çıxdılar yuxarı. Qızı gəlmir. Qızlar, qızla da istəyirlədilər axı. Qız bahçada məktəbə girmişdi. Oğlu əskərliyindədir. Gələn bu vaxtında toy edirdilər. Anası bir yaşlı arvad olurdu, gəlmiş açardı. Uşaqların hamısını köçürdülər. Hələ qız orada olarak mən gedəndə qız köçmür. Yazı götürmək. Üç kilo yarım. Amen.
Güzel pişirdim. Thank you.
Çok güzel çıkıp. El ve sağlık. Thank you.
armuddan düşsə də, bunun əsli adı bildirçin budur, deyirlər. Ancaq armuddan pişir. Bunun özünün adı var. Bildirçin budur. Çox gözəl çıxıb, dadlıdır. Gözəl, gözəl. Bu ilə danışır. Ah!